Rusiyanın qarşısı alınmalıdır. Nəyin bahasına olsun alınmalıdır. Rusiyanın bu şəkildə qalması, Ukraynada qələbə çalması bəşəriyyətin məhvi deməkdir. Diktaturanın qələbə çalması deməkdir, demokratiyanın məhvi deməkdir. Ona görə buna yol vermək olmaz. Nəyin bahasına olsun. La, mənim ölümüm bahasına olsa belə yol vermək, mən bu ölməyə hazıram Allah and olsun. Tək ki, diktatura qalib gəlməsin, insanlıq yaşasın, bəşəriyyət yaşasın. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamimin sizinləyəm. Qonağım isə Uşunat, şair Mübariz Məsimoğludur. Mübariz müəllim, xoş gördük sizi. Xoş gördük Şamim müəllim, xoş gördük bizi izləyən dəyərli izləyicilər, hamısına salamlayıram. Təşəkkür edirəm. Mübariz müəllim, artıq 20 gündən çoxdur ki, bilirsiniz ki, Rusiya Ukrayna ərazilərinə hücum edib, Ukraynanın şəhərləri viran qoyulur, günahsız insanlar öldürülür. Bir hüquqşünas, bir şair kimi bu baş verənlər sizə necə təsir edir? Həqiqətən də bu məsələ bəşəri faciədir. Deməli, bu baş vermiş ədalətsiz müharibə bağlıdır. Mən bir neçə dəfə başqa tele kanallara da müsahibə vermişəm. Amma burada bir daha təkrarlanma özümə boş bilirəm ki, burada ədalətli tərəf Ukrayna tərəfidir, haqsız tərəf. Belə Rusiya tərəfidir. Söhbət bundan gedir ki, beynəlxalq aləm də baş verən hadisələrin qarşısını almaqda o qədər də hesab edirəm ki, cəhd göstərmirlər. Ancaq silah sursatla təmin eləməklə işlərini bitmiş hesab edirlər. Əvvələ məsələyə belə baxaq. BMT nizamnaməsinə görə müstəqil bir dövlətin ərazisinə girmək hesab edirəm ki, tamamilə çobud qanun pozuntusu, bəşəri cinayətdir. Başqa bir tərəfdən, hələ 94-cü ildə Minsk razılaşması əsasında Ukraynanın təhlükəsizliyini 3 dövlət özlərinə götürülmüşdü. Ukrayna nüvə başlıqlarından imtina elədiyi şəkildə. Bunların biri Rusiyanın özü idi, ikincisi İngiltərə idi, üçüncüsü ABŞ idi. İndi özü söz verdiyi razılaşmanı pozaraq, belə deyək ki, ərazi bütövlüyünü təmin edə biləcək bir dövlətin ərazisində əsasız bir müharibə aparır. Və bu müharibə əvvəlki günlərdən də mən demişdim ki, məhfə məhkum, bu müharibə düzdür. Bizi ağrıdan tərəf orada insanların qaşqın düşməsidir, körpə uşaqların öldürülməsidir, mülki əhaliyə hədsiz divan tutulmasıdır. Yəni burada heç bir qayda qanun göstərilmir, qayda qanun gözlənilmir, müharibə qayda qanunlarına da uyğun işlər aparılmır. Amma nə qədər məşəqqətli olsa da, nə qədər dəhşətli olsa da mən hesab edirəm ki, Rus ordusu artıq məğlubiyyətə məhkumdur. İndi mən bəzi kanallardan da, bəzi deyimlərdən də, hesablamalardan da belə məlum olur ki, Rusiya bu ölkəyə hücum eləyərkən 280 min qoşun civarına hücum eləmişdi. Bu dövrdə Ukraynanın haradasa 210 min civarında qoşunu var idi. Bu qeyri-bərabər döyüş şəraitində tutaq ki, tanklarının sayı xeyli çox idi. 12 mindən yuxarı tank olan bir ölkənin, bu qədər helikopter olan ölkənin, bu qədər nə bilim belə deyək ki, silah sursatı olan bir ölkənin qarşısında əlbəttə güc baxımından Ukrayna zəif görünürdü ilk baxışda. Ona görə ilk baxışda indi o Kiyevi qoruyan generalın özü də verdiyi açıqlamada izah elədi ki, biz bütün sərhəd boyu Rus qoşunlarının qarşısını ala bilməz idi. Ona görə içəriyə çəkildi ki, biz bu məsələləri alaq. Artıq məncə hücum hər yerdə dayandırılıb. İndi hücum dayandırılması nəticəsində Rusiyanın ordusunda bir çaşqınlıq əmələ gəlib. Çünki orada kütləvi şəkildə əsir düşənlər var. Vuruşmaq istəməyənlər var. Yəni o boyda Rus ordusu ümumiyyətlə təchizatla, həm ərzaq baxımından, həm başqa baxımından təchiz edilmir. Ona görə orada görünür ki, toyuq oğruyurlar, cücə oğruyurlar. Yəni dünyanın ikinci güc mərkəzi sayılan, dünyanın ikinci ordusu hesab edilən bir ordunun bu şəkildə görünməsi görünür ki, əvvəlcədən də blef olub. Yəni Rusiyanın gücünün həddən artıq şişirilməsi hesabına bunu göstərirlər. Rusiya nə istəyir? Rusiyanın qarşısına qoyduğu məqsəd nədir? İki məqsədi də bilmir. Rusiya belə deyək ki, SSR-nin min əhatə dairəsində olan ölkələri öz əhatə dairəsinə salmaq istəyir. Yoxsa Rus imperiyasının belə deyək ki, vaxtilə işğal etdiyi ölkələri öz əhatə dairəsinə salmaq istəyir və bunun hansı bir əsas olmalıdır? Lakin mən ən pisi belə deyək ki, Hitler dünya müharibə elan eləyəndə heç olmasa bunun bir nəzəri əsası var idi. Mein Kampf-u yazmışdı, orada əsaslandırırdı ki, nə üçün bu dünya ilə müharibə aparır. Bu ali irq məsələsi danışıldı başqa şeylərdən. Rusiyanın heç bu da yoxdur belə deyək ki. Kommunist ideologiyası darmadağın. Belə deyək ki, kapitalist ideologiyası belə deyək ki, yox. Demokratik ideologiyası yox. Hansı ideologiya ilə bu hücum eləyir bura? Hansı əsaslarla bu ölkələri öz əsarətində saxlamağa çalışır? Heç bir əsası yox. Mübariz müəllim, bu müddət ərzində, yəni Rusiyanın Ukraynaya təcavüzü ərzində Ukraynaya 119 milyard dollar ziyan dəydiyi barədə mediada məlumatlar açıqlanıb. İnsan itkisi də kifayət qədərdir.
yəqin ki məlumatınız var. Təkcə Mariupol şəhərində 2500-dən çox insanın ölməsi barədə məlumat yayılıb. Yəni Ukrayna böyük bir ziyan dəyir. Həm insan itkisi, həm maddi baxımdan. Bilirsiniz ki Ukrayna bu təcavüzə görə Rusiyanı Haqa məhkəməsinə verib. Yəni necə düşünürsünüz? Haqa Beynəlxalq Məhkəməsi obyektiv qərar verəcəkmi? Haqa Məhkəməsi qərar verəcək, obyektiv verəcək. Amma məsələ bundadır ki, cinayətkarın cəzalandırılmasının mexanizmi olmayacaq. Yəni Rusiya uduzmasa o cinayətkarları oturtmaq, cinayət hadisəsinə gəlb eləmək olmayacaq. Amma bu qərarın verilməsi, mənə isə gəlirəm ki, gərəkdir və gərəklidir. Çünki hamı bilməlidir ki, gec və ya tez bu məsələyə cavab veriləcək. Onlar haqqında ola bilsin ki, qiyabı da çıxacaq, hökum çıxarılacaq, bunların cinayəti tamamilə təsdiq olunacaq. Artıq bunun təbliğatı gedəcək, dünya bunun arxasında duracaq. Mən hesab edirəm, Rusiya ilə Ukraynanın bu müharibəsindən sonra dünya nizamında biraz dəyişiklik olacaq. Dəyişiklik o istiqamətdə olacaq ki, görürlər ki, artıq BMT heç bir şey yaranmayan bir quruma çevrilib. Ona görə BMT-yə üzv olan dövlətlər təzədən bu dövlətin gücünü, strukturunu, işləmə mexanizmini tamamilə təzədən nəzərdən keçirməlidirlər ki, belə azınlıqlar baş verməsin, qarşı alınsın. Hesab edirəm, gec və ya tez bu adamlar mütləq cinayətkar kimi o kürsülərdə oturacaqlar, elədikləri cinayətə müqabil cavab verəcəklər. İndi müxtəlif variantlar var məsəl üçün. Bəziləri hətta deyirlər ki, ta ki bunu eləməsək, fiziki mənada Putin aradan götürülməsi məsələsini irəli sürürlər. Mən hesab edirəm ki, bu da ağıllı variantdır, çünki o bu məsələni irəli sürən polkovnik deyərək ki, belə bir əsaslandırır ki, indiyə qədər ölən və bundan sonra öləcək insanların heç birindən onun canı artıq can deyil. Çünki bəşəriyyət üçün həqiqətən böyük bir təhlükədir. Başqa bir tərəfdən deyirlər, təbii ki, hətta bu yüzü xəstədir, bunda beyində hansısa bir xəstəliyə əmələ gəlir bu xəstəlik. Onda bu baş verən bu hallarda belə bu barədə Amerika kəşfiyyatı məlumat yayıb. Mən istəyirəm bu da Allahın bir möcüzəsi olaraq insanlığı bu bəladan qurtarmaqdan ötəri təbii yolla bunun ölümünü tezləşdirəcək. Hansının olmasından asılı olmayaraq, cinayətkar kimi oturmasından, da oturmasından asılı olmayaraq və hətta ki bu beyin infarktından və başqa şeydən ölməsindən asılı olmayaraq, cinayətkar kimi tutulmasından asılı olmayaraq, mən hesab edirəm ki Putin həmişə lənətlə yad ediləcək. Putin nəinki özünü, hətta Rus xalqını belə çox ağır duruma salıb. İndi fikir verin, dünyada Rus xalqına qarşı bir yaxşı olmayan bir imic formalaşır. Bu imicin formalaşmasını milyonlarla belə dünya hücum eləsəydi bunu qaz eləyə bilməzdilər. Amma Putin bunu çox rahat şəkildə formalaşdı. Ümumiyyətlə, siz Putin'də bu beyin pozğunluğunun əlamətlərini müşahidə edirsiniz mi? Mən ümumiyyətlə Putin kimi adamların hakimiyyət başında olmasını qabaqcadan da deyirdim ki, bu adamlar xəstədirlər. Hansı istiqamətə gedir xəstədir? Ümumiyyətlə insan 8 ildən artıq hakimiyyətdə qalanda onda beyin pozğunluğu baş verir. Bu artıq Maliyyə Viniçiyə bu əmələ gəlir. Özünü Allah hesab eləyir, özünü məğlub edilməz hesab eləyir. Putin özü də 8 illik hakimiyyəti dövründə belə bir informasiya buraxmışdı. 8 ildən artıq hakimiyyətdə qalmaq olmaz. Müvəqqəti olaraq, oyuncaq olaraq öz yerinə Medvedev gətirmişdi. Sonra yenə dəyişdiyi şeylədir. Dünya ilə oyun oynayırlar. Yəni bu şəkildə ölkələr idarə edilməməlidir. Bunlar bu şəkildə boşluqları dünya göz yumduqca, ətrafında olan adamlar göz yumduqca belə bir tranid əmələ gəlir. Belə bir qarşısı alınmaz xəstəlik əmələ gəlir. Bu xəstəliyin adı nə istəyirsən qoyaq. Sosial xəstəlik, bioloji xəstəlik və belə məişət xəstəliyi. Bütün xəstəliklərin fövqündə görürsən ki, yenə də bəşəriyyət ziyan çəkir. Ona görə əlində bu boyda imkan olan, əlində nüvə silahı boyda bir imkan olan belə bir adamın hakimiyyətə gətirilməsi və belə bir adamın ətrafında Kadrov kimi bir adamın olması, oradan Bəşər Əsədin bunu dəstəkləməsi, mən isə bilirəm ki, elə onlar da bunu taydılar, başdan xarab adamdırlar bunlar. Nə fayda verə bilərlər öz millətlərinə, bəşəriyyətə? Bu adamlar getməlidir hakimiyyətdən. Hansı yolun olsa getməlidir. Və elə bu müharibədən sonra hesab edirəm ki, ətraf dövlətlərdə olan mənəm deyən diktatorlar da hesab edirəm ki, hakimiyyətdən gedəcək və bəşəriyyətin canı bunlardan qurtaracaq. Mübariz müəllim, bilirsiniz ki, artıq Rusiya-Ukrayna arasında danışıqların 4-cü raundu da başa çatdı. Ukrayna prezidenti ofisi rəhbərinin müşaviri Aleksey Aristovic bildirib ki, Rusiya ilə sülh sazişi bir və iki həftə ərzində ən gec isə mayda bağlana bilər. Yəni, sizin fikrinizcə bu prosesi izləyən adam kimi nə düşünürsünüz? Yaxın vaxtlarda Rusiya ilə Ukrayna arasında sülh sazişinin imzalanması mümkün ola bilərmi? Mümkün olacaq. Mən isə bilirəm ki, Rusiya bu 2-3 həftə ərzində biraz da cəzalandırılacaq. Baxma ki, nə qədər hücum eləsə də, düzdür, Ukrayna burada itirir.
insan ikisini hiç neyle əvəz eləmək olmayacak. Yani bu məni biraz ağırdır. Ama hesab bilirəm ki, Rusiyanın silah sursatladı tükənməklə məşğuldur. Onun ora gələn ordusunun arxasında arxa cəhbədən gələ biləcək yemək çatdırıla bilmir. Və o artıq indiyə qədər 900-dən artıq raket atıb. Yəni onun raket sistemi də tükənir, mən hesab edirəm ki. Özə görün, atdığı raketlərin bəziləri patlamır. İskəndər kimi nəhəng mif yaradan bir raketin patlamaması, başqa bir şeylər onu sübut edir ki, Rusiya indiyə qədər özünün əlində olan əsas silah-sursatdan istifadə edib. Nə qədər ata biləcəksə atıb. İnanmıram ki, bundan sonra Rusiya toparlayıb bu maşlarda Ukrayna belə deyək ki, silah-sursatdan hücum edə bilsin. Artıq onun raketləri tükənir. İndi o nəyin ümidinə qalıb? Oradan Çindən dad istəyir, kömək istəyir. Buradan Suriyadan kömək istəyir. Oradan Qazaxıstandan kömək istəyir. Bilmirəm, indi Əlvatdan başqalarından da kömək istəyir. Bu köməklə artıq dünyanın ikinci nəhəng bir ordusunun nə günə düşməsini məntiq özü göstərir ki, əgər bu ordunun gücü qalsaydı, tükənməsəydi, silah sursatı yerində olsaydı, təminat elə bilsəydi, da dünyadan niyə dad istəyirdi? Əksinə bu dünya dad yaymaq istəyirdi. Dünyanın hamısını öz nəzarəti altına götürüb idarə eləməyə çalışırdı axı. İdarə eləyə bilməyəcək, ona görə də bu tamamilə mənasız bir şeydi. Və bu sülh sazişinin bağlanması bu istiqamətdə olacaq. Mən inanıram ki, burada artıq Ukrayna NATO-ya doğru istiqamətdə olmasa da müstəqil bir dövlət kimi öz dadını qoruyub, ərazilərini qoruyub saxlaya biləcək. Ola bilsin burada hansısa kompromislər olacaq. Kompromis vəziyyətləri gəlib çıxacaq. Amma hesab edirəm ki, Ukraynanın ərazi bütövlüyünün təmin edilməsi şərti ilə bu məsələlər öz həllini tapacaq. Çünki Ukrayna xalqı bir addımda bundan geri dönmək fikrində deyil. Zelenskinin də orada olan rəhbər vəzifədə olan bütün adamlarına fikri bundan ibarət. Mübariz müəllim, yəqin diqqət etdiniz. Bu günlərdə Rusiyanın birinci kanalının əməkdaşı Maria Ovsyannikova efirdə Putinin siyasətini kəskin tənqid etdi və onun siyasətini ifşa etdi deyərdim. Bu xanımın atdığı addım sosial şəbəkənin Azərbaycan segmentində də çox ciddi təqdir olunur, onun şəkilləri paylaşılır. Hətta belə rəylər də qeyd olunur ki, birinci kanalın əməkdaşının atdığı bu addım Azərbaycan ziyasına və jurnalistlərinə də örnək olmalıdır. Sizcə Azərbaycan ziyalısını belə qorxaq hesab etmək olarmı ki, bu cür fikirlər sosial şəbəkədə yer alır? Mən sözün düzü bu xanımın elədiyi hərəkət dünyada misli görünməmiş bir hərəkət kimi dəyərləndirirəm. Ölkənin birinci kanalında bu cür hərəkətin edilməsi insanlıq baxımından çox təqdirə layiq qaldı. Bu bir də təkrar olunmayacaq dünyada baş vermiş hadisədir. Yəni bunun müqabilində belə deyək ki, orada qanun qəbul edilib ki, ümumiyyətlə müharibə əleyhinə hansısa bir kəlmənin danışılması insanı ən azı 15 il həyatdan məhrum edə bilər, cinayət cəzasına məhkum edə bilər. Bütün bunlara baxmayaraq, qabaqcadan video çıxışla müraciət elədikdən sonra ikinci dəfə bu addım atması qeyri-adi bir hadisədir. Və bu addımın atılmasının altında da xeyli əsaslar var. Əsaslar ondan ibarət ki, birincisi, Ukraynanın özündən 2 milyondan yarım artıq insan digərdən düşüb. 2000-ə yaxın ordusundan qırılma var. Nə qədər körpələrin qırılması var. Elə Rusiyanın özündən 13 minə yaxın insan ölüb. Bir 18-20 minə yaxın insan yaralanıb. O boyda silah sursa daradan çıxıb. Bütün bunların məqabında bu insanın içində bir insanlıq oyanıb dedi ki, mən indiyə qədər televiz kanallardan xalqın beyni yüməklə məşğul olmuşam və buna görə mən Rus xalqından üzr istəyirəm. Bu hesab edirəm ki, həqiqi mənada qəhrəmanlıqdır, bu bəşəri bir qəhrəmanlıqdır. Təbii ki, Azərbaycanda da qəhrəman adamlar var, Azərbaycanda sözünü deyən ziyalılarımız var. Bunları çoxsa zindanlardadır, ölkədən dərgin salınıblar. İndi var da, hər yerin yaltağı da var, hər yerin sözünü deyə bilməyən də var. Azərbaycan xalqı özünü 44 günlük müharibədə özünün kim olmağını gücü ilə, ziyalılarla bir yerdə göstərdi. Amma burada bir məsələ var, mən sizə deyim ki, dövlətin başında duran adamlar çox yaslıdır. Qorxaq millət yoxdur, belə deyək ki, pis millət yoxdur. İki dənə misal çəkin, məsələn, iki dənə Koreyaya baxaq, birinin başında duran adamı Şimali Koreyanı nə hala salıb, o birinin başında duran Cənubi Koreya nə hala düşüb. Elə başqa bir tərəfdən baxaq, Almaniya iki yerə bölünmüşdür, şimalı belə deyək ki, Qederlə Ferq arasında. Orada olan insanların inkişaf səviyyəsinə bax, dünya verdiyi fayda var, burada olan insanların inkişaf səviyyəsində. Mən yenə deyirəm, burada insanların qorxulu və yaltaq olmasına söhbət gitmir. Sistemin insanları bu hala salmasından söhbət gedir. O qanun artıq dünyada bu cür sistemlər ki var, Putin başında durur belə sistemlərin, o sistemləri insanı rəzil hala salmasına qarşı elədiyi üsyan idi. Hesab edirəm, bizdə də belə üsyanlar olub.
Bizdə o yadıma gəlirsə Aqil adlı bir adam var idi uşaqlığına qarşı niçin dəlixanaya salındı, oradan çıxdı başqa şeylər. Qəhrəmanlıqdır, amma bu maşrabda deyildi. Çünki qızın əlinə düşən imkan Aqilin əlinə düşən imkanlardan daha geniş olduğundan, dünya daha geniş şəkildə özünü təqdim etmə baxımından, zaman vəkan baxımından biraz üstün olduğundan o qızın qəhrəmanlığı həqiqətən öndə gedir. Amma bu taylar görünmür. Qısa verirəm, qorxaqlarımız da var, cəsurlarımız da var. Bütün xalqlarda bu belədir. Cəsurları gəl alqışlayaq, dürüstləri alqışlayaq, o xanım başda olmaq. Mübariz müəllim, bilirsiniz ki, elə müharibə başlayan ərəfədə Azərbaycan Rusiya ilə bir müttəfiqlik bəyannaməsi imzaladı. Bu günlərdə sosial şəbəkədə bu bəyannamənin ləğvini tələb edən insanlar var ki, biz Rusiya ilə müttəfiq ola bilmərik. Hətta bunların sırasında siyasilər də var, tanınmış şəxslər də var. Sizcə bu bəyannamənin ləğv olunmasına ehtiyacı var mı? Mütləq var. Bu bəyannamə bağlanmamalıdır əvvəldən. Bu bəyannamə bağlanarkən mən gərək ki, sizin də kanalda nəsə demişdim ki, mən bu barədə bu bəyannamənin bağlanması Azərbaycan xalqına baş yolu gətirən bir məsələ deyil. Biz tarixdən özü baxaq, 300 ildir ki, Azərbaycanın başına gələn, ətrafda insanların başına gələn bütün faciələrin baş səbəbkəri Rusiya imperiyasıdır. Rusiya imperiyası bizə nələr eləməyib? Oradan Dərbəndi qopardı əlimizdən, oradan Borçanlı qopardı əlimizdən, Azərbaycanı iki yerə bölüb, Qarabağda böyük bir bomba ortaya salıb, Xocalı qırğınını törədib, 20 yanvar qırğınını törədib və indi də orada ermənilərlə öz aramızda sülhün bərqərar edilib, regionda bir əminəmalıq əmələ gəlməsinə əngəl yaradıb. Daha Rusiya bizə nə eləməməlidir ki, biz bunu belə yağış şəklində, düşmək şəklində görməyək? O bəla yoxdur ki, Rusiya bizim başımıza gətirməsin. Bütün məsələlər baxımdan deyək. Bu baxımdan mən hesab edirəm ki, bu cür müqavilənin bağlanması axmaq bir hal idi. Çünki bütün mütərəqqi bəşəriyyət bu dəqiqə sözün həqiqi mənasında Rusiyanın aqressiyasına qarşıdır. Necə ola bilər ki, indi bizdə bəzən deyirlər ki, biz həm Ukraynanın yanındayıq, həm Rusiyanın belə bir absurdla heç bir barışmaq olmaz. Ya sən haqqın yanında olacaqsan, ya nə haqqın yanında olacaqsan. Burada bir tərəf olmaq əslində insanı tamamilə başqa şeylərə gətirir. Hətta bir tərəf olmaqdan da üstün olaraq gedib o tərəfinə müqavilə bağlamaq. Hesab edirəm ki, heç bir qanuna, heç bir qaydaya, heç bir əxlaqa sığmayan bir hal. Bunu Rusiya tərəfdən təhlükələri qarşılamaq üçün atıldığını qeyd edirlər ki, bu addım doğru addımdır. Mən nə olmasına nasıl olmayaraq, insanın, dövlət başçının, xalqı ilə dürüst danışmasının tərəfdarıyam. Bütün bu şeylər barədə, Zelenski niyə məsələ udur dünyada, niyə rəğbət qazanır? Ona görə ki, xalqı ilə dürüst danışır, dünya ilə dürüst danışır, düşməni ilə dürüst danışır, qərb ilə dürüst danışır, dostları ilə dürüst danışır, ona kömək edənlərlə dürüst danışır, nə varsa ortaya qoyur. Görürsən NATO ilə hansı dildə danışır, görürsən Rusiya ilə hansı dildə danışır, niyə bu şəkildə danışır? Ona görə ki, bu demokratik yolla hakimiyyətə gəlib, özünün içərdən yıxılma qorxusu yoxdur. İnsanın ki, özünün içərdən xalqından dəstəyi olduğu bildiyi halda insanın gücü, liderin gücü daha doğrusu, 1000 dəfə artır. Amma sən kənardan alan dəstəklə içdən yıxılmaq qorxusu varsa sənin gücü 1000 dəfə aşağı düşür. Söhbət bundan gedir. Elə yer gəlmişkən bizim hakimiyyətin içərdən bir qorxusu var mı sizcə? Əlbəttə var. İçərdən qorxusu var, köldən də qorxusu var. Tamamilə bir şey deyim ki, mən yenə deyim ki, şəxs olaraq məsələn dövlət başçısı mən nəzərdə tutmuram. Ümumiyyətlə insan 8 ildən artıq hakimiyyətdə qalmış. Uzağı 10 il. Yəni söhbət ali hakimiyyətdən gedir. Ali hakimiyyətdə sən qalmışsansa 10 il ərzində sənin bütün proqram, nizamnamə nəyin varsa artıq xalqa çatdırmalısan. Sonra çəkilib getməlisən. Mən nifçi və məsələn bizdə rəhbər vəzifələrindən çıxan hansı bir adam rahat ömür yaşaya bilər? Sistem elə qurulub ki, hakimiyyətdən çıxan kimi ya ölümə gedir, ya türməyə gedir, ya başqa yerə gedir. Olmazmı ki, elə bir sistem quraq? Dövlət başçısı da Amerikada olduğu kimi, Almaniyada olduğu kimi, işdən kənarlaşandan sonra, yəni belə deyək ki, ali işdən getdiyi zor, otursun ölkəsindən rahat yaşasın da. Bəşərət bu yolu tapıbsa, bu yol varsa, təzədən bir sovet icad eləməyə niyə ehtiyac var? Sən qal, 30 il sonra sənə başıma nəsə bir oyun gəlsin. Və görürsən ki, məsəl ki, sənin artıq ölkəndə olan insanlar istəmirlər. İndi deyəcəksiniz, çoxlu istəyir, o çoxlu da qorxudan istəyir. Mən sizə inandırım ki, bugün bu hakimiyyətin tərəfində duran adamlar bir balaca cəmi baxsa 90% dəyişir, onun əleyhinə deyəcəklər. Halbuki müdafiə edən adamlar da yenə də bugün sözü doğru dürüst deyənlər olacaq. Yəni, indiki o bütün məşəqqətlərə qatıb sözün doğrusunu deyir, yenə arxasına duran bunlar olacaq. Biz bunları qorumalıyıq. Məsələn, o gün bizim Musa xanım çaxşı bir söz deyir ki, bizə yaltaq millət lazım deyil. Yaltaq milləti yetişdirməyin də.
Gözel millet yetiştirin. İnsanlara normal maaş verin. İnsanlara normal iş şartı yaradın. İnsanlara normal seçim verin. Layık olan adamları şereflendirin. Layık olan adamlara vəzifə verin. Daha dana günləri getirip iş başına koymayın. 5 yıldan 10 yıldan sonra hansısa cinayetkar cinayet edib işten çıxarıb türmeye salmaq hesab edən dövlət yönetmək deyil. Bu istiqamətdə bəli Azərbaycan rəhbərliyinin, Azərbaycan hakimiyyətinin öz xalqına inamı etibarı yoxdur. Ona görə də daha çox bizi bu şəkildə sıxır ki, o Stalin adı var da, toyuğu nə qədər çox yolsan, o qədər sənin ayağına sığınacaq. Bu da yol deyil. Bu Nuh ayağından qalma yoldur, bu diktatorluğun yoludur, bu hansısa bir başqa şeylərin yoludur. Yaxşı yol deyil. Bunun qarşısı alınmalıdır, özdə öz yuxarıdan alınmalıdır. Mən istəyirəm ki, mən inqilabların tərəfi deyiləm, mən evolüsiyanın tərəfləriyəm. Yuxarıdan həqiqətən islahatlar getməlidir. Bu islahatı da keçirmək üçün ölkədə çox gözəl şərait var. 44 günlük müharibə sübut elədi ki, xalq millət bir ola bilər. Və bu birliyə istinad eləyərək, yenə sözün düzünü deyib, düzün seçki çəkilib, kiməsə təhvil vermək yox, həqiqət seçilən təhvil getmək lazım. Mübariz müəllim, diqqət edirsinizsə, son günlər Qarabağda sülh məramların müvəqqəti yerləşdiyi ərazilərdən qanunsuz erməni silahlı dəstələri Azərbaycan ordusunun mövqelərini atəşə tutur. Bu vəziyyət sizdə hansı təəssüratlar uyadır? Sosial şəbəkədə yayılan məlumatlara görə dəqiq informasiya olmasa da Azərbaycan tərəfinin Qarabağda ciddi uğurları var. Yəni açıq bir rəsmi məlumat yoxdur. Mən belə bir şey deyim ki, əslində 44 günlük müharibədə bu məsələlərə nöqtə qoyulmalıdır. Yenə də Rusiya burada barmaq qoyduğundan biz eni 5 kilometr, uzunu 62 kilometr olan bir Laçın dəhlizini verdik ermənilərin nəzarətin altına. Burada bir nəfər erməni qalmamışdır. Ruslar ora təqribən 25 min erməni qaytardılar. 25 min erməninin hansı qoşunu ola bilər ki, bizə qarşı dirəniş göstərsin? Yoxdur belə bir dirəniş. O dirəniş də orada mən hesab edirəm ki, qalan Rus ordusunun qalı qulaqlarıdır. Erməni cildində bizə qarşı baskılar eləyirlər. Biz oradan o dəhlizin əvəzinə Zəngəzor dəhlizini açmalıydıq. Nə oldu Zəngəzor dəhlizi? Buna da razılıq verməlidir. Bunu da mən hesab edirəm ki, Ermənistan yox, Rusiya qoymur. Biz onun əvəzini indi İrandan Şərqi dadından birləşdirməkdən ötəri Naxçıvan ərazisini birləşdirməkdən addım. Bunu da təqdirə layiqalı hesab edirəm ki, yəni olmayan yerdə bu variant da gözəldir. Amma buradan əgər o Zəngəzor dəhlizi açılmayacaqsa, biz niyə erməni orada olan ermənilərə, erməni adı altında olan ruslara hansısa bir silah atmalı? Belə birbaşa sərhədli bağlayaq da. Bizim öz sərhədimiz deyilmi? Sərhəd məsələləri həll edilməli deyilmi? Bu yaxınlarda bizim Xarici İşlər Nazirliyi Ermənistana 5 bətdən ibarət bir dad vermişdi. Təklif vermişdi. O təklif də artıq orada dəyərləndirilir. Dəyərləndirmək nədən ibarətdir? Minski qrupu mu təzdən qayıdıb gəlib bu dadları eləməli? Ermənistan Xarici İşlər Nazirliyinin cavabı oldu ki, bəli, Minsk qrupu bu təşkil etsin danışıqları. Maraqlıdır elə burada bir sual doğur ki, hazırda Rus-Yunan Amerika çox düşmən mövqeyindədir. Amerika hər gün demək olar Rusiya sanksiyalar tətbiq edir. Eyni zamanda da Fransa. Bu həm sədrlər bu danışıqları necə təşkil edə bilərlər? Bu təşkil olunmayacaq bir şeydir. Yəni deyirəm ki, bunların qurduqları bütün oyunlar artıq, bütün təşkilatlar fiyaksiya uğrayır. Amma Azərbaycanla Rusiyanın bir də Ermənistanın arasında bağlanmış müqavilə var idi 44 günlük müharibənin sonunda. Mən bu müqavilənin də əleyhinə idim o şəkildə bağlanması ki, bu da Rusiyanın xeyrinə bağlanmış bir müqavilə. Amma bununla bərabər biz 20 min erməni dadını, qoşununu dada salmışdı, mühasirəyə salmışdı. Elə mühasirədə də həll eləmək lazımdır bu məsələni. O saxlamaq lazım deyil mi? Əgər sən bunu mühasirəyə salmışdınsa, yerində həll eləməlidir bu məsələni, ondan sonra buraxmalıdır. İndi sən buna təzdən nəfəs, hər dəfə təzdən nəfəs verib, təzdən bu məsələ qayıdanda əlbəttə belə şeylər olacaq. Yenə də hesab edirəm ki, Dağlıq Qarabağda bir dənə erməni əsgəri qalmamalıdır. Yəni erməni vətəndaşı olan söhbətdə Ermənistan vətəndaşı olan erməni, amma bizim daxilimizdə olan o erməni ki var, 25 min olacaq, uzağı 50 min adamdır. Bu 50 min Azərbaycan vətəndaşlığını qəbul ediləcəklər. Azərbaycan konstitusiyasına tabi olacaqlar və dövlət dadını qarşı belə deyək ki, dövlət səviyyəsində bu məsələlər həll olunacaq. Yenə də deyirəm, bunun həll olunması Rusiyanın dadda ucuzmasından asılıdır. Ukraynada ucuzlanmasından asılıdır. Ümumiyyətlə Qafqazda, ümumiyyətlə Dinestriyanı ölkələrdə, ümumiyyətlə Şərqi Avropada, Latviyanın ətrafında, Finlandiyanın ətrafında baş verən məsələlərin hamısının çözülməsinin yolu Rusiyanın məğlubiyyətindən keçir, Rusiyanın zəifləməsindən keçir. Yəni mən bu mənada Rusiyanın zəifləməsini istəyirəm. Çünki bütün bu problemləri NATO yaratmayıb, bütün bu problemləri Amerika yaratmayıb. Mən baxıb görürəm, bəzən deyirlər ki, ay qəhb belə istəyir, qəhb heç istəmir.
Gəlb nə deyir? Gəlb Azərbaycanla strateji tərəfdaşlıq müqavirələri bağlayıb. Nə deyir? Deyir ki, öz ölkəmdən normal seçki çəkir. Onsuz da biz ona dad veririk də. Enerji veririk, düzdürmü? Neftini veririk, qazını bir bak. Gəlb bundan istədiyini onsuz da alıb da. Alır da, düzdürmü? İndi nə istəyir gəlb? Gəlb deyir ki, öz ölkəmdən, öz əhalindən düzgün rəftar elə. Elə Rusiya da bunu deyir. Başqa şey demir ki. Düzgün seçki çəkildi. Gərbin zaddan istədiyi, Rusiyanın istədiyi nədir? Hələ 82-ci illərdə nə idi? Nüvə başlıqlarının 0 variantına gətirilməsindən söhbət gedir. Dünyada bu boyda nüvə başlığının qalması nəyə lazımdır? Bu dövlət başında duran bu axmaq liderlərinin bu bəşəriyyəti təhlükə altında saxlaması güya ki öz millətlərinin xeyrinədir. Heç bir öz millətinin xeyrinə deyil. Hamısı özlərinin şəxsi maraqları, ambisiyaları içərisində olan şeydir. O başda da mən hesab edirəm Putin olmaqla. Və Azərbaycanın üstünə bu qədər qələbə, min il belə deyək ki, 17-ci əsrin üzvləri Ermənistana ora köçürülməsindən, Qarabağa köçürülməsindən üzvləri, onlara bu statusların verilməsindən üzvləri, onlara bizdən həmişə daha artıq şərait yaradılması yenə də Rusiya ilə bağlı olur. Rusiya əlini zaddan çəksə, Ermənistana ki, Ermənistan hara gedəcək? Ermənistan o tayda Gürcüstandır, burada bizik. Orada Türkiyədə, bu tarihə İrandır. Hara çıxacaq buradan? Məcburdur ki, qayda qanunlara riayət edib beynəlxalq normalara uyğun şəkildə yaşasın. Bizim də Ermənistanla beynəlxalq normalara uyğun şəkildə yaşamaq üçün heç bir təhdidimiz, adımız da yoxdur. Biz Ermənistan ərazisinə göz dikməmişik. Azərbaycan Dağlıq Qarabağ həqiqətən ərazi və dünya birliyi də bunu tanıyır. Bu istiqamətdə də o bizim torpaq olaraq orada yenə dedim ki, Ermənistandan olan Ermənistan vətəndaşlarının hamısı çıxıb getməlidir. Ancaq o zaddar ki var, orada doğulmuş vətəndaşlar ki var Azərbaycan vətəndaşı. Azərbaycan vətəndaşı Azərbaycan qanuna uyğun yaşamalıdır. Amma orada süni şəkildə artıq erməni qızlarını Rus əskərlərindən qeyri-qanuni nikahlara salıb evləndirib, orada bir uşaqları doğdurub, orada bunların sayını artırmaq əlbəttə bizim əsəbimizdən oğrayan deyirsə. O səhərdən biz onlarla da deyəcək, uğraşmağa başlayacaq. Onların da qarşısı alınmalıdır. Nə oldu bu 341-dən birə zada könül verdi? Əskərlərə könül verdi. Bunların hamısı düşünülmüş xətti, bunların hamısı deyəcək ki, sabah Rusiya deyəcək ki, qardaş mənim orada ermənidən olan bir uşaqlarım var. Bir uşaqlara da bilək, şərait eləsin. Azərbaycan dövlətdə məcbur olacaq şərait eləsin. Ona görə indi bunun qarşısı alınmalı. Nəyə bahasın olursa olsun. Mən hətta bir dəfə dedim, düz mən müharibəni zaten eləyəm. Amma laf, dünya müharibəsi olsa belə Rusiya susturulmalıdır. Ukraynanın hava məkanı mütləq bağlanmalıdır Rusiya silahlarının üzərinə. Dəniz məkanı mütləq bağlanmalıdır Rusiyanın üzərinə ki, çünki iki yerdən güclüdür. Bir havadan, bir də dənizdən. Bağlanma. Niyə bağlanmasan? Mən bayaq adını çəkdim ki, sən 94-cü ilə Minsk üzrə öhdəlik götürmüşsən ki, səni təhlükəsizliyin olduqda mən sənə təminat verim. Təminat vermişsən, qoru da. Hansı qanun lazım? Bundan böyük qanun mu var? Təminat götürmüşsən, beynəlxalq səviyyədə, özə üçümüz qanun götürmüşsən. Rusiya da deyir ki, qardaş, təminat götürməmişik, üçümüz qorumalıyıq. Otur, ya buna qanun ol, ya da yoxsa biz üçüncü dünya müharibəsi, belə deyək ki, o çox qəribə şeylər var ki, gəlsin tamamilə qırandan sonra biz nə bilim nə eləyəcəyik? Bunlar belə getmir. Rusiyanın qarşısı alınmalıdır. Nəyin bahasına olsun alınmalıdır? Nəyin bahasına olsun alınmalıdır? Rusiyanın bu şəkildə qalması, Ukraynada qələbə çalması bəşəriyyətin məhvi deməkdir. Diktaturanın qələbə çalması deməkdir, demokratiyanın məhvi deməkdir. Ona görə buna yol vermək olmaz. Nəyin bahasına olsun? La, mənim ölümüm bahasına olsa belə yol vermək, mən bu ölməyə hazıram Allahın da olsun. Mən bu yolda hansı cəbhədə isə vuruşub ölməyə hazıram, tək ki diktatura qalib gəlməsin, insanlıq yaşasın, bəşəriyyət yaşasın. Bu son dövrlərdə mən Rusiyanın bu aqressiyalarına qarşı xeyli şeirlər yazmışam. Son şeirlərindən birini deyim ki, məsələnin mahiyyətinə deyim. Zalimin cəlladın bağırtıları gedib cəhənnəmin dibində itir. Dayanır kəmiyyət dəyişmələri, bitir Moskvanın zamanı bitir. Aylara, illərə azad ruh verən, haqqın, ədalətin, eşqin səsidir. Başlayır Kiyevin erası artıq, bu zaman keyfiyyət dəyişməsidir. Dağ boyda ağrının dərdin içində, gül açır müqəddəs arzu, diləklər. Gəlir insanlığın zamanı gəlir, gör necə sevinir güllər, çiçəklər. Partlayır içi boş təriflər, coplar, yalanın talanın köpü alınır. Havada, torpaqda, suda, ateşdə, şeytanın istəyi bəndə salınır. Qeybdən aldığım gözəl xəbərlər könlümdə ilahi sevgi bitirir. Üzü ağ, gözü tox, Kiyev erası dünyaya xoş gəlib, səfa gətirir. Mən isə eləyirəm ki, təzə era başlayır. Bu azadlıq erasıdır, müstəqillik erasıdır, doğruluq dürüstlük erasıdır və Rusiya erası bitir, Moskva erası bitir və bu bəşəriyyət bu bəladan qutarır. Çox sağ olun, Mübariz müəllim. Siz də sağ olun, minnətdaram.